Nardaran məhbusu Talib Bağırzadənin həyat yoldaşına da cinayət işi açılacaq. Məhbusun xanımı Leyla İsmailzadə ötən gün penitensiar xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. Xidmətin yaydığı məlumatda deyilir ki, 21 mart 2019-cu il tarixində 18 il müddətinə azadlıqdan məhrum edilmiş və hazırda penitensiar xidmətinin həbsxanasında cəza çəkən məhkum Bağırov Talib Kamil oğlunun yanına 3 az yaşlı övladı ilə bircə qısa müddətli görüşə gəlmiş həyat yoldaşı Bakı şəhər sakini İsmailzadə Leyla Miryaqub qızı tərəfindən gətirilmiş sovqata və əşyalarına baxış keçirilən zaman uşaq çantasının içində oyuncaqların arasında bir ədəd Samsung markalı mobil telefon və bir ədəd danışıq kartı aşkar edilib. Faktla bağlı araşdırma aparılır.